Metal halqalar məşələrin iqlim dəyişikliyinə qarşı nə dərəcədə yaxşı mübarizə apardığını yoxlamaq üçün aparılan testin bir hissəsidir. Bu boruların hər birində İngiltərədə yerləşən bu meşəyə karbon dioksid buraxan dəliklər var. Bu borular meşənin altı hissəsində yerləşdirilib. Onların üçü meşəyə karbon dioksid buraxır, üçü isə kontrol borularıdır. Yəni onların içi boş olduğu üçün meşəyə heç bir təsir göstərmirlər. Borular meşələrə 2050-ci ildə yer kürəsinin atmosferinə daxil olacağı gözlənilən miqdarda karbon buraxır. Məqsəd meşələrin karbon dioksidi necə və hansı miqdarda özünə çəkə bildiyini öyrənməkdir. Biz meşələrin bunu necə və ya nə üçün etdiyini, karbon dioksidin hara getdiyini və meşələrin bunu hansı müddətdə kimi edə bildiyini dəqiq olaraq bilmirik. Bu eksperimentin 10 il davam edəcəyi gözlənilir və təkcə meşədəki ağacların deyil, həm də torpaq və həşəratların yüksək karbon dioksid dərəcələrinə necə reaksiya verdiyi araşdırılacaq.